Şəki Aslan Həyat Kompleksinin fəaliyyətinin 3 ili tamam olur. Kompleksdə hazırda 320-dən çox xidmət həyata keçirilir. Orada Aslan Xidmət, Abad və Aslan Təlim Mərkəzləri, eləcə də Aslan Kinoteatr, Aslan Peşə, Aslan Kafe və Aslan Park fəaliyyət göstərir. Mərkəz Şəki, Balakən, Zaqatala, Qax və Oğuz rayonlarında qeydiyyatda olan 510 mindən çox vətəndaşla yanaşı ölkə üzrə ərazi məhdudiyyəti olmadan bütün insanlara xidmət göstərir. Mərkəzin fəaliyyəti operativlik, şəffaflıq, nəzakətlilik prinsiplərinə və vətəndaş rahatlığına hesablanıb.